Onlar bir məsələni diqqətdən kənarda qoymuşlar, Azərbaycan xalqının əzmini, Azərbaycan əskərinin gücünü, vətən sevgisini. Bəli, 6, bəzi yerlərdə 5, bəzi yerlərdə 6 müdafiə xətti qurulmuşdur. Düzdür. İstehkamlar qurulmuşdur, tikanlı məftillər, dəmir parçaları və digər. Bölgənin coğrafiyası bizim üçün çox əlverişsiz idi. Bütün bunlara baxmayaraq, az itki verməklə, Ermənistan ordusundan 2-3 dəfə az itki verməklə biz tarixi missiyamızı yerinə yetirdik və son nöqtəni burada tarixi şəhərimizdə qoyduq. Və bugün Şuşaya gələn hər bir insan, hər bir azərbaycanlı görür ki, Şuşa Azərbaycan şəhəridir. Əgər belə olmasaydı, Şuşa belə ağır vəziyyətdə olmazdı. Siz indi bura gələn qonaqlar müharibədən il yarım keçəndən sonra gəlirsiniz. Əgər müharibədən dərhal sonra gəlsəydiniz, görərdiniz ki, nə vəziyyətdədir. Hələ də dağılmış vəziyyətdədir, ancaq Şuşa bərpa olunur, Şuşa dirçəlir və Şuşanın dirçəlməsi ilə bağlı gedən işlər çox geniş miqyaslıdır və bu haqda sizə məlumat veriləcək. Əgər bu şəhər ermənilərə mənsub olsaydı, bugünə qoyardılar mı bunu? Burada cəmi 1800 adam yaşayırdı. Özü də onların 90% hərbçilər və onların ailə üzvləri. Bir dənə də burada salamat tarixi bina qalmamışdır. 17 bulağın 17-sini də ermənilər qurutmuşdular. Məscidlərimizi təhkir etmişdilər, sökmüşdülər. Saraylarımızı sökmüşdülər. Yəni, bir dənə də burada yeni bir bina tikilməmişdi. Sadəcə olaraq bizim təbii sərvətlərimizi istismar edir. Və təkcə Şuşa yox. Bütün digər şəhərlər də eyni vəziyyətdədir. Tamamilə dağılmış Ağdamı xarici ekspertlər, jurnalistlər Hirosimaya bənzədirlər. Bəli, Hirosima atom bombası nəticəsində məhv edildi. Ağdam və digər şəhərlər erməni vandallığı nəticəsində məhv edildi. 30 il ərzində Birinci Qarabağ müharibəsi dayanandan sonra 30 il ərzində daş-daş binaları söküb, daşıyıb satmışdılar. Və beynəlxalq təşkilatların hesabatlarında bu var. Qəbirləri qazırdılar, ölülərin qızıl dişlərini çıxardırdılar. Yəni, Ermənistan və erməni xalqı dünya miqyasında rəzil oldu bu vəhşiliyə görə. Ona görə hər gələn qonaq, azad edilmiş torpaqlara gedən hər qonaq erməni vəhşiliyini görür və görməlidir. Və görməlidir ki, biz təkcə işğalçını yox, faşistləri məhv etdik. Onların birinci Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi, iki müharibə arasındakı dövr ərzində bütün əməlləri faşist əməlləridir. Bizim din şəhərlərimizi müharibə dövründə ballistik raketlərlə atəşə tutmaq, insanları məhv etmək, faşizm deyir, bəs nədir? Toçka Uskat, İskəndər M raketi ilə Şuşa vurulmuşdur. Və ondan sonra, qar əriyəndən sonra Şuşada, şəhərin mərkəzində İskəndər M raketinin qalıqları aşkarlanmışdır. Və bir daha biz sübut etdik ki, Ermənistan bu ölümcül silahdan, qadağan edilmiş silahdan və onlarda heç cür ola bilməyən silahdan istifadə edib.